Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ölkədə yoluxma sayında mənfi dinamika izlənsə də, hələ ki bunun çox sürətli olmasını müşahidə etmirik. Bunu APA-ya açıqlamasında Səhiyyə Nazirliyinin mütəxəssis eksperti infeksionist Təyyar Eyvazov deyib. Digər tərəfdən, əksər xəstələnmə halları yüngül keçir. Xəstəxanaya yatırılma sayı böyük deyil. Epidemioloji durumun daha öncə pisləşdiyi ölkələrdə də eyni halın yaşandığını, ağır formaların və ölüm sayının artmadığını nəzərə alaraq, hələ ki sərt tədbirlərin tətbiqi real görünmür. Qapalı məkanlarda maskanın istifadəsi tövsiyə xarakterlidir və düşünürəm ki, onun məcburi olub-olmaması məsələsinə payızda aydınlıq gətiriləcək. Təyyar Eyvazov onu da qeyd edib ki, yeni ştamlarda koronavirusun növləri olduğu üçün nəsə fərqli bir mübarizə üsulu yoxdur.